Valideynlərsiz qalan uşaqlar analarına məktub yazdıqda Gürcüstanda sakitlik idi. Həmin məktublar aylar sonra 10 minlərlə kilometr yol keçdikdən sonra çatdı. Çoxsunun atası isə o vaxt üçün artıq güllələnmiş idi. Gürcüstan 1937-1938-ci illərdə belə ağır vəziyyətə düşdü ki, sağ və ölüləri eyni zamanda ağlayırdılar. Lakin səssizcə, matəmin səsi rejimin qulaqlarına çatmasın deyə. Mən düşünürəm ki, bu fakt təsdiqlənib və atam Beriyanın şəxsi intiqamının qurbanı oldu. Çisberq Anceli qolu Mitəşvili Stalin repressiyasının qurbanı olan minlərlə insan arasındadır. O, 1937-ci ilin 2 iyununda saxlanıldı. O, dövrdə Nikolu Mitəşvili Tbilisdə Zarya Vastokanın ədəbiyyat şöbəsində işlərdi. Anam süfrəni açdı. 2 iyun idi. Saat 6-7 oldu. Boşqablar düzülmüşdü və atamı gözləyirdik. Lakin atam yox. Onun əvəzinə daxili işlər dövlət komitəsindən gəldilər. Kabinetə keçib axtarışa başladılar. Hər şeyi dağıtdılar. Yadımdadır, işlər daxil oldum. Yadımdadır, içəri daxil oldum və məni qovdular. Uşaqlar üçün maraqlı nədir ki, kitablardakı şəkilləri nəzərdən keçirmək. Mən də elə şəkillərə baxırdım. O gün Nikolo Mitəşvili evə qayıda bilmədi. Fransada təhsil almış şair nasionalist çərşilata üzv olmaq üzrə ittiham olundu. Ən ağır qərarı isə saxlanılmadan 40 gün sonra verdilər. Ailədən ev alındı və onlara bir otaq verildi. Lakin bu qədəri yetərli olmadı. Ana Tamar Mitəşvilini xalq düşmanının ailə üzvü kimi tutuqladılar. Bu maddə Stalinin qərarı ilə terroru başlatmaq üçün aktivləşdi. Gecə idi. Hər şeyi dağıdırlar. İmkan daxilində aparılması nə var idisə aparırdılar. Anamı tutuqladılar. 1937-ci ilin oktyabr idi. Havada gəzən o hiss sakitliyi mən də hiss etdim. Onun ardınca böyük təşviş qoxusu, əsəb hissi etdim. Həqiqətən belə idi. Bütün həyat pəncərələrə sökəlmişdi. Hər kəs nəyin baş verdiyini anlamışdı, lakin eşiyə çıxmağa cürət etmirdi. Hər yerdə ışıq sönmüşdü. Qaranlıqdan izləyirdilər və sonra aydın olduğu kimi bizə yazılıqları gəlirdi. Yalnız qalmış 3 uşağın qayğısına qalmaq babanın öhdəliyinə düşdü. İlamaz Mitəşvili anasız Plexanov döngəsinə keçirdiyi ağır illəri xatırlayır. Ali təhsilə sahib olmayan, konkret peşəyə yələnməyən və 3 uşaq böyüdəsi olan kişi qəhrəman idi. O nümunə göstəriləcək insan idi. Nələr etmədi ki, öz ləyaqətini belə tapdaladı ki, biz xilas olaq. Bunları necə unutmaq olar ki? Tamar Mitəşvili evladlarını 8 il ərzində görmədi. Onu 1938-ci ilin qışında mal qara üçün nəzərdə tutulmuş vaqonla tayqaya apardılar. O gedəndən bir neçə dəqiqə əvvəl evladları üçün məktub qoydu. Anam belə fikirləşdi. Dirsəyi ilə şüşəni qırdı və kiçik məktub tulladı. Məndə də o kiçik məktub. Qatlayıb atdı ki, bəlkə kimsə tapıb bizə gətirsin. Məktubu oxusan çox təsirlənərsən. Əsas da son sözlər. O belə idi. Mənim ruhum və mənim övladlarım. 8 ildən sonra Tamar Gürcüstanı ağırlaşmış sağlamlıq vəziyyəti, zərər görmüş ayağı və ağır xatirələrlə döndü. Bütün bu zaman ərzində ona övladlar sadəcə bir neçə dəfə məktub göndərdilər. Sovet İttifaqı senzurasına görə tələb var idi ki, müttəhimlər üçün məktublar sadəcə rus dilində yazılsın. İllər keçdi, repressiya qurbanlarının bir hissəsinin bəraət dövrü gəldi. Bununla böyük bir şey dəyişmədi. Düşmən imperiyası milyonlarla insanı Sovet İttifaqının dağılmasına son günlə kimi qorxuda saxlayırdı. Mikhail Cavaxaşvili, Tiziyan Dabidze, Evgeni Mikeladze, Şalva Mikeladze, Sandro Ahmedeli, Stalin siyahısı böyükdür. O dövr üçün bağışlanmaq yad idi. Həbs edirdilər, evdən qovurdular və azad fikir, bacarıq, sinif mənsubiyyətinə görə hər kəsi güllələyirdilər. 1937-ci ildə başqalarını xilas etmək üçün özünü qurban verənlər də vardı. Məsələn, filosof Bidzina Ravmişvili. Onun ölümü haqda məlumatı biz bu arxivdə əldə edə bilmədik. Amar ki, vermiyə gənit.
Orada olanlar və sürgün edilənlər pis vəziyyətdə idilər. Birisi demişdi ki, ölüm bizim üçün humanizmdir. 1924-cü ildə Almaniyada universitetdə təhsilini bitirdikdən sonra filosof Bidzina Ramişvili Tbilis Dövlət Universitetində işə başladı. 1937-ci ildə onun rəsmi saxlanılması səbəbi həmin dövr üçün abırsız, müvafiq və absurd idi. Sanki Bidzina Ramişvili öz bacısı övladı Germanem Galublişvili ilə bərabər dövlətə qarşı plan hazırlayırdı. Onu da həmin il mayın 10-da güllələdilər. Kameradan çıxarıb sorğu sual etmək üçün apardıqda, bu pilləkəndən özünü atdı və özünü öldürdü. Güman ki, ona işgəncə edirdilər ki, digər şəxslərin də adlarını desin. Güman ki, 1937-ci ilin repressiyasından qaçanlarla da belə davranacaqdılar. Bidzina tutuqlandıqdan bir həftəyə onun bacılarını çağırdılar və onun paltarlarını verdilər. Paltarlara yumaq üçün suya qoyduqda su qırmızı rəngə döndü. Paltar qanlı idi. Bidzina Ramişvilinin anası ömrünün sonuna kimi övladının sağ olduğuna və sürgündə olduğuna inanırdı. Onun heç bir ailə üzvü anasına deyə bilmədi ki, övladı NKVD binasında vəfat etdi. Bidzinanın həbs olunması ilə əlaqədar daha bir maraqlı hadisə baş verdi. Onun dostu Almaniyada bərabər təhsil aldıqları riyaziyyatçı Gogim Geladze NKVD-yə getdi və xahiş etdi ki, Bidzinanın işi yenidən nəzərdən keçirilsin. Onun vətən düşməni olması mümkün deyil. Ona bildirdilər ki, biraz gözləsin və mütləq iş yenidən nəzərdən keçiriləcək. Gogim Geladze oradan sağ çıxmadı. Onu tutub güllələdilər. Filosof Bidzina Ramişvili digər repressiya qurbanları kimi bəraət qazandı. Lakin onun ailəsi illər sonra Sovet hökumətindən pul kompensasiyası almaqdan imtina etdi. Bidzina Ramişvilinin qızı atasının saxlanılması ilə əlaqədar ağrını həyatın sonuna kimi xatırlayırdı. Anam danışırdı ki, bir balaca rus qızı onu Trotskiskist adlandırdı və o 75 yaşında ağır xəstəliyə tutuldu. Güman ki, problemləri yarandı və rusca "mən belə deyiləm" deyə ağlayırdı. Bu uşaqlığın ən ağır xatirəsi idi. Güman ki, onu belə adlandırıb qıcıqlandırırdılar. Atası xrasotda çudmətdi. 1937-ci ildə mənim böyük nənəmin atası və iki əmimi güllələdilər. Nənəm deyirdi ki, əgər pisliyin konkret adı olsaydı, onu Iosep Stalin adlandırardılar.